Dünyada hər şey qadının əsəridir. Acı ilə yoğrulan, səbrlə itlənən qadınlar. Dünyaya sizin gözlərinizdən baxa bilsəydik, dünya daha gözəl bir yer olardı. Dünya yaradılanda onu gözəlləşdirmək üçün yaradılan qadın. Böyük uğurlar qiymətli anaların yetişdirdikləri seçilmiş övladlar sayəsində olub. Fani lər arasında ən möhtəşəm varlıqdır ana. O yer üzündə gəzərkən göyüdəki bir baş və cənnətdə ayaqlarının altındadır. Corabının tozu gözlərə sürmə qədər əziz və ayaqlarla sürülən üzlər ərshtəci başlar qədər ucadır. Onun analığı övlad lə əbədidir. Anam deyən biri ilə Analar övladı ilə abidələşir və başı səmaya çatır. Ana vardır, səssizdir, məçludur, amma güllər çəmənlər yetişdirir. Ana vardır, dastanlara sığmaz, o zehinlərdə, sinələrdə, göylərdədir. Ana vardır, çağızdadır, qələmdədir, romandadır. Torpaq, toxuma ana, qaynaq çaqlayana. Havva insan oğluna, Məryəm bir ruha, Əminə bütün bir həqiqətə, varlığın sirrinə, sirlərin özünə. Ana övlad, iki vücud, bir ruh. Övlad, ananın vücudundan bir parça, ana hər ziqzaqda göz yaşı tökər. Övladının oxuma ayrılığına, əsgərliyinə. Bəli, o daima ağlayar. Təsəlli tapıb durduğu anlar da olar, silsin olan gözlərinin yaşında boğulduğu da. O müqəddəslərinə, vətəninə, namusuna qurban verdiyi balasına ərmağan sayar və təsəllü olar. Ana başa tacimiş, hər dərdə əlacimiş, bir övlad pir olsa da anaya möhtədimiş. Ağlarsa ana ağlar, halanı yalan ağlar. Qəlbi rahatsız anam, qəddi bükülmüş, gözləri dolmuş anam, dizinə vurub saçını yolan anam, kim qıldı qəlbinin səmərəsinə, gözünün nuruna, qırağ o əlləri, su tökək oduna, qanayan yaraların sağalsın deyə əf istəyib ayağına baş qoyduq anam qadın insandır, bizdə insanoğlu, Orxon yazıları, öcüyüm ilbilcə katunu, anam ilbilcə kralitası. Qadın katun iç ələməsindən gələr, xatun olaraq da ikinci bir şəklini alır. Orta Asiyada Çin sultanı ilə Türk xanı bir yığıncaqda qarşılaşır. Qadın o vaxtlar Türk millətində önəmli bir yerə sahib olduğuna görə o da həmin yığıncaqda olur çinli bu vəziyyətə çaşaraq qadının burada nə iş olduğunu soruşar. Türx xanının cavabı isə bu da mənim xanım deyərək cavab verir. Qadın gözəlliyin, hüzurun parlayan ulduzudur. Onsuz xoşbəxtlik əsiciçdir, yarımdır. Qadın həyatın tamamlayıcısıdır, almanın yarısı kimi. Qadın gözəl davranarlarsa, xəzinə kimidir, birə 10 on verər. Ona sevgiyi, məhəbbətlə davranan onun qarşılığı misli ilə olar. Qadın cəmiyyətə şəkil, forma verən cizli bir əldir. Qadının ayaqlarının altına cənnət verilən anadır. Qadın müqəddəs kitabın surəsinə isim olan Hzrət Məryəndir. Qadın cənnəti erkeşlə paylaşan Hzrət Havvadır. Qadın peyğəmbər doğan Həzrət Əminədir. Qadın zalimlərə, diktatorlara həddini bildirən Asiyadır. Qadın ticarətdə erşəklərlə yarışan, hətta onları aşan keçəndir Xədicədir. Qadın ən qatı insanların qarşısında bir çınar kimi dik durub əhdini elan edəndir Zinnurədir. Qadın sığınılan duadır, limandır. Qadın zərafətdir, gözəllikdir, sədaqətdir. Qadın insandır, vicdandır, səndə olmayan hər şeydir. Qadın sevginin atə sümüyə bürünmüş halıdır. Qadın anadır, ananın etdiyi duada ən tez qəbul olandır. Qadın anadır, yaşama dərdində olmayan, yaşatma hədəfi ilə rahatlıq tapandır. Qadın anadır. Sevinəndə ən səmimi sevinən, üzüləndə də ən səmimi üzüləndir. Qadın anadır. Ailədəki müqəddəs vəzifənin fədakarıdır, cəfakarıdır, vəfakarıdır. Evinin gözbəbəğidir, sevgi yumağıdır, şəfqət qəhramanıdır. Oxunulacaq, anlaşılacaq, içindəkilərlə yaşanılacaq ən gözəl kitabdır. Ana dələmin, kəlamın qiymətini bilən, kitabı və xitabı sevən hünərərlidir. Ana anadır. Yaxşılıqdan yanadır. Ailə fərdlərinə nizam verəndir. Zəhmət da rəhmətin gözəlliyinə görəndir. Mövsümlər dəyişsə də analığı dəyişməyəndir. Ana-cöy aləminin qapılarını açmasını biləndir. Ana-atanıza yaxşı davranın. Onlardan biri və ya hər ikisi sənin yanında yaşlanarsa onlara öf belə demə. İcisinə də günün alıcı gözəl sözlər söylə. Qadınlar günümüz qutlu, qadına dəyər verənimiz mutlu, verməyən yasnı olsun.